Peyğəmbər bir dəfə Allahla həm söhbətdir, da kəlamullahdır, da Allahla danışır, kəlimullahdır. Allah Musa deyir: "Musabir əsanı vur yerə, vur da əsanı yerə. Daş paralandı, bir də vur, biz də vurdu." Vuranda gördü daşın altından bir də balaca qurt. Baxdı ona dedi: "Ay Allah, sənə qurban olun, bir sual vermək istəyirəm səninə, Musa Peyğam." Dedi nədir Musa? "Cit bunları yaratmısan sən? Bu nədir daşın altında bu? Bunun nə mənası var?" Sual verdi Allah. Allah nə cavab verir dayı Musa. Və and olsun izzəti mələ o qurt da gündə 40 dəfə məndən soruşursa, bu musaniyə yaratmısan. Osa benimə Musa'nın vəzifəsi nədir axı? İndi vallahi hələ biri baxır onun işinə, biri baxır bu işinə. Bu hələ öz işinə baxsa, öz işini gözəl icra etsə, aləmdə bir hərçəməsizlik olmaz. Hər öz yerində otura bəlkə cəmiyyətin böyük problemlərindəndir ki, bu onun yerinə göz tutub, o bunun yerinə göz təkip.